Günə baxan davam edir. Verilişimizə yeni qoşulan tamaşaçılarımızı salamlayıram. Verilişimizin son hissəsində xalq artistimiz Tarzən Bəhram Mansurovu xatırlayacaq. Çünki bugün onun 105 yaşı tamam olur. Qonaqlarım artıq studiyadadır. Respublikanın xalq artisti Gəndab Quliyeva və həmçinin Respublikanın xalq artisti Əməkdar artisti Vamiq Məmmədəliyev, həmçinin professorsuz. Çox xoş oldu sizi görməyimə, çox şadam. Bəhram müəllimi necə xatırlayırsınız? Yəni, mən yaşım imkan vermir ki, mən onu xatırlayım. Yəni, çünki 26 yaşım var və artıq gənclik illərimlə, yəni tələbə olandan tanımışam ki, Tarzənimiz olub, xalq artistimiz olub və olduqca həm də SSR-də Azərbaycan xalq artisti olub. 76-cı ildə ona bu adı veriblər. Siz necə xatırlayırsınız? Yəni, onun haqqında nə danışa bilərik? Bəhram müəllim haqqında çox danışmaq olar. Bir gün artıq Bəhram müəllimin 105 yaşı tamam olur. Böyük bir ömür. Heç kəs unudulmur. Yaxşı ki, bugünkü günlərdə Azərbaycan televiziyaları belə günləri qeyd edirlər. Yəni ki, sənətkarlar yaddan çıxmırlar. Bu, gələcək nəsilə örnəkdir. Bəhram müəllim məhz uşaqlıqdan, o vaxtı radio idi, televiziya 56-cı ildə çıxdı. Biz onu hələ o vaxtı həvəskarıydıq. Onun tarının səsindən tanıyırdıq. Bu, çalan Bəhram Mansurovdur. Tarının səsindən. Digərlərindən onu nə fərqləndirirdi? Ona görə ki, Bəhram müəllimin, deməli ki, klassik muğam ifaçısı olmağın, onun, deməli ki, Mansurovlar ailəsi, onların nəsli kökü var. Məşəd Məlik, Mirza Mansur, Məşəd Süleyman, Bəhram Mansurov və nəhayətdə Elxan Mansurov bu nəslin davamçısıdır. Yəni, o stil ki var, o çalğı stili, çalğı manerası, o hər dövrün özünün çalğı manerası olur. Hər dövrün. Ona görə Bəhram müəllim bu yolu elə, məsəl üçün, təmkinlə, elə bacarıqla ifa edirdi ki, istər-istəməz bilirdin ki, bu tarda ifa edir Bəhram Mansurov. Daha bunun oyan bir yanı yox idi. Ona görə ki, o həm muğamı yaxşı bilirdi, həm xanəndə müşahiyyətini yaxşı bilirdi, həm solo ifaçılığı, həm opera sənətində, indi Qəndab xanım danışacaq. Yəni, bu adam hər tərəfli adam idi, özü də ki, çox qürrəli bir adam idi. Mən onun ailəsinə, belə deyəm, yoldaşım Münəvvər xanım olanları, Eldar, Elxan, Aydın, yəni o evində çox görüb gəlmişəm. O evdə mən çox çörək yemişəm. O ailə indiyə kimi gözümün qabağındadır. Çünki o müəllimdən mən də ondan Bəhram müəllimdən ədəb-ərkan dərsi öyrənmişəm. Tələbə münasibəti, tələbəyə necə rəftar edirlər, tələbəni evdən necə yola salarlar, gələndə, gedəndə. Yəni, mən bunların hamısını Bəhram müəllimə öyrənmişəm. Çünki ustad deyəndə o demək deyək ki, getdin, biz onun evinə gedərdik dərs keçməyə. Evində. Çünki o vaxtı o icazə vermişdilər ona. Onun bir xəsiyyəti var idi. Yəni, evində tar dərsi keçirdi. Bəli. Mənim orada ailə... Sizdən başqa kimlər var idi həmin o dərslərdə? Məndən başqa, Sərdar Fərəcov bizim, yəni ki, var idi. Faiq Çələbiyev var idi. Vali bizim dostumuz vardı. Yəni ki, mən gördüklərimlə çox mühüb var hamiliyasının yanından çıxıb. Yəni, 4-5 nəfər idi. Onun tələbəsi, bunlar müəyyən kurslar idi. Məsələn, biri birinci kurs idi, biri ikinci kurs idi, biri üçüncü kurs. Yəni ki, mən hələ tələbə olmamışdan qabaq Bəhram müəllimin evinə gedib gəlirdim. Çünki o bizim erşənliklərindən, bizim yaşadığım Kürdaxanın qəsəbəsində gəlirdi. Onun orada çox böyük hörməti var idi. Məclisə gələn hamısı ayağa dururdu. O qədqamət, o onda olan o səmimiyyət. İnanırsınız ki, bizim bütün el cəmaat ona hamısı örnək edir. Qaydacıyıq Vamiq Məmsizdən söhbətimizdə. Gəndab xanım, siz necə xatırlayırsınız Bəhram bəyi? Çox sağ olun. Bu günləri sizə, sizin rəhbərliyə mən öz təşəkkürümü bildirirəm ki, Bəhram müəllimi bugün yad edirsiniz. Bəhram müəllim mənim üçün həm bir müəllim olub, həm bir ata olub. Mən 81-ci ildə opera və balet teatrına qəbul olanda mənə Azər müəllim göndərdi rəhmətli Bəhram müəllimin yanına. Allah hər ikisinə rəhmət eləsin. Allah rəhmət eləsin. Ki, buna baxın, qulaq asın, görək bundan leyli çıxar-çıxmaz. Mən gəldim Bəhram müəllimin rəhmətliyin evini tapdım. Baxdı belə, heç mənim yadımdan çıxmadı. Baxdı belə qapının ağzından,
dedi Azər müəllim göndərdiyi qız sizsiz, dedim bəli, dedi gəl. Gəldi, sonra yemək zadı elədilər hazır, Allah onun xanımına da rəhmət eləsin, Münəvvər xanımı, hər ikisinin ruhları şad olsun. Murad çox gözəl insanlar idi, Vamiq müəllimində gözəl ətraflı söhbət elədi, çox gözəl insanlar, yəni yaddan çıxılmayan insanlar. Mənə çörək təklif elədilər, mən yemək istəmədim, utandım da, rayondan təzə gəlmişəm. Dedi ki, yox, qızım topu doldurub atarlar. Sən yeməsən, yeməsən, mən tarç almayacağım, sən doxunmayacaqsan. Nəsə qorxumla yedim. İndi oradan başladım Mahurla. Yenə deyirəm ki, Vamiq müəllim bilir. Mahurla başladım. Mahurun bütün yəni şöbələrini çaldı. Leyli Məcnunda gedirdi Mahur muğamı. Hamısını oxudum, götürdü zəng elədi Azər müəllimə. Dedi, Azər müəllim, sən əsl Leyli göndərmişsən, əsl ərəb qızı. Mən onunla vaxtı çox gənc idim, cavan idim. Uzun qara saçlarım var idi, qıvırım saçlarım. Doğrudan deyil, ərəblər oxşuydu. Maşallah, gənçsiz, gözəlsiz, baxımlısınız. Sağ ol, Allah razı olsun. O dönəm sizi qıskananlar oldu mu ki, bax, rayondan gəlib gənc bir qız Leyli olacaq? Əlbəttə. İnanın ki, mən oynayan zamanı, oynayan zamanı. Çox vaxtı görürsən, bəzisən uşaq səhnəyə uşaq bıraxırdılar, balaca-balaca uşaqlar səs eləsinlər, əl çalmasın cəmaat mənə, nənə. Bir dəfələrlə olub bu dəfələrlə. Yəni, şahid olanlar şahiddir. Mən bir dəfə gəldim Bəhram müəllimin yanında ağladım. Dedi, qızım, darıxma. Darıxma. Həmişə yaxşı barlı ağaca daş atarlar. Barsız ağaca daş atmazlar. Hər şey yaxşı olacaq. Yəni, belə şeylər çox olur. Məsələn, Leyli Məcnunu siz görməmişsiniz. Mən görsəviz də oradan da şahid olarsınız ki, necə olub. Nəysə, məni Leyli orada götürdü. Özü Vamiq müəllim demişkən, öz evində də hazırladı. Onun Murad əzizim bir o bir hadisə oldu. Heç o mənim ölsəm də mənim yadımdan çıxmaz. Bir neçə ildən sonra opera teatrı yandı. Opera teatrı yandı, rəhmətli oturub qapının ağzında, bax, oturdu belə yerdə daşın üstündə, pilləkəndə də yoxa. Elə ağladı, elə ağladı, inanın ki, o körpə uşaq olar ki, atasından, anasından ayrı düşər, ağlayar. Bax, hələ mənim onun o gözləşiyalar yadımdan çıxmadı. Deyir ki, Qəndaf hanım, bu Qəndaf hanım deyəndə ki, biraz yox, dedi mənim qızım, bura mənim birinci evim idi. Birinci ev, mənim evim yandı. Evim yandı. Yəni, Bəhram müəllim çox qonaqpərvər, çox insanpərvər, böyük ustad. İlk dəfə də Bəhram müəllimlə mən televiziyaya, ASTV-yə ilk dəfə də mən çıxmışam. Onunla mənim Şahnaz muğamım, Qatar muğamım. Deməli, sizi müşahidə eləyib. Bəli, birdə Mirzəyev Şeyin Şeygahı. Bu fondda, qızıl fondda var. Mirzəyev Şeyin Şeygahı, Şahnaz, birdə Qatar. Üçü də ilk dəfə də Bəhram müəllim özü çıxardı mənim televizora. Özü də Leylini hazırlatdırıb, hazırlayıb. Özü də Leylini ilk dəfə müşahidə o eləyib. İndi yaradcı adamlar biraz tələskən olurlar, əsəb olurlar. Olurdum ki, məşq prosesində hansısa bir nəsə cüzi bir nəyəsə görə əsəbləşsin. Cüzi yox. İndi sizə ərki çatıb mən bilən, yəni çünki... Kimə, yəni Bəhram müəllim haqqında? Bəli, yəni siz əsəbləşirdi mi Bəhram bəy nəyəsə? Tutaq ki, nəyəsə bir az düz olmadı, düz alınmadı, düz oxunmadı. Buna görə əsəbləşirdi mi heç? Yox, Murad əzizim, mən görməmişdim onunla, yəni əsəbləşdim. O elə bir hövsələli insan idi. Yəni, birinci mənim həqiqətən çox istəyirdi o. Rəhmətli çox istəyirdi məni. Bütün ailəsi də şahiddi ki, o məni çox istəyirdi. Deyirdi ki, sən mənim ilk düzdür, məndən qabaq gözəl Leylilər olub, Zeynəb Xanlarova olub, sonra Nəzakət Rəhmətli Məmmədova olub, çox Leyliləri. Amma nəsə deyirdi, sən çox qarasan, sən mənə çox şirin gəlirsən. Amma mən heç Bəhram müəllimin yanında tanışa bilərdim, yəni. Mən görmədim onunla mənə qarşı əsəb. Yəni, mən özümü elə aparmırdım ki, o mənə qarşı nəsə əsəb olsun. Gərgin olsun. Vamiq bəy, qeyd elədiniz ki, onun evinə gedirdiniz və dərs keçirdinizsə. Buyurun, mikrofona zəhmət olsun. Deməli ki, 62-ci ildə, 62 olardı, Bəhram müəllim
bizim xeyir işe gelmişler. Xanında vardı Məmməd Əli Əliyev. O Kör Ərəbin mahnısını oxuyan. Oyla trio gelmişler, üçdeyik. Mən də biz həmişə xanəndənin arxa tərəfində oturardıq. Mənim qardaşım Vasim müəllim, çünki onlar muğamı bilirdik. Birdən Bəhrəm müəllim dedi ki, bir ağ tut vaxtı. Ağ tut olsaydı yeyərdik. Mən bu sözü eşidən kimi bir qab götürdüm, getdim bağa. Bağdan bir qab tut gətirdim. Bu o qədər sevindi ki, o qədər sevindi ki, sən bunu hardan gətirdin Bəhrəm müəllim? Mən o vaxtdan, yəni ki, biz onu hələ tələbəsi olmamışdan qabağı, yəni ki, o Bəhrəm müəllimin özdəki o tələbə müəllim münasibəti onda nə vardı tələbəyə deyərdi. Məsələn, bir dəfə mən konservatoriya tələbə olan vaxtı mənə dedilər ki, tarda işlənən klassik mizrablar mövzusunda konfransda çıxış eləməlisən. Mən fikirləşdim, tarda 3-4 dənə mizrab var, 6 mizrab, 3 mizrab, santur mizrab. Bəs nə edək? Gəldim Bəhrəm müəllimin yanına, dedi, otur. Mənə bir 30-a yaxın mizrab növü öyrətdi. Cürbəcür, mizrab şapalaq, mizrab pərvanə, mizrab tizek, mizrab çırtıq, mizrab çox növləri çoxdur. Mən o konferansı da aparırdı rəhmətli Bayram Hüseynli konservatoriyada. Mən birinci dərəcəli diploma layiq görüldüm. Bu sənətin qüdrətini gördüm ki, bu sənətdə hələ Bəhrəm müəllim dedi ki, 70-dən yuxarı mizrab növü var. Yəni o mizrab üsullar, klassik mizrablar. Məsələn, indi çalırıq, deyirəm də, onları çox tərk eləyən yoxdur. Ancaq bunlar elə yazılarda gedir. Yaxşı ki, mən onları müəyyən qədər mənimsəmişəm. Vamiq bəy, Qəndəb xanım, müzakirəmizə davam eləyəcək. İndi Bəhrəm müəllimin ifasından kiçik bir parçaya baxaq, dinləyək. Günə baxan davam eləyəcək. Respublikanın xalq artisti Canəli Əkbərov da bizimlədir. Xoş gördük Bəhrəm Mansurovu xatırlayırıq. Bugün onun doğum gündü. Həm də Canəli Əkbərov şöhrət ordenli xalq artistimizdir. Buyurun, davam edəsiniz. Bəhrəm bəyi necə xatırlayırsınız? Əvvələn sizə mən çox sağ olun deyirəm. Bəhrəm Mansurov müqəddəs bir ifaçımız idi. Bəhrəm Mansurovun Azərbaycan milli tar ifaçılığında müstəsna xidmətləri, müstəsna rolu olmuşdur. Azərbaycan opera sənətinin inkişafında onun əvəzsiz xidmətləri mənim də bir 30 il yadımdadır. Yəni siz 30 il, yəni necə, yəni bir yerdə çalışmısınız mı, yoxsa necə olub, yəni bu iş prosesindən danışaq? Bəhrəm Mansurov, mən bu nəsli atamın hesabına tanımışam. Mansurovlar ailəsi. Çünki niyə? Bəhrəm Mansurovun kiçik qardaşı Nadir Mansurov atamın tarçalanı idi. 25 il atamla yoldaşlıq edib. Atam gəlib mənə danışardı ki, Nadir Mansurov məni aparmışdı əmisinin yanına, Mirzə Mansur Mansurov. Bu nəsil, bu tayfa ümumiyyətlə Azərbaycan tar ifaçılığında çox böyük xidmətləri olub. Məşədi Məlikdən Üzüvəri. Və atamın danışıqları mənim yaddaşımda qalmışdı. Sonra elə o ki, talih elə gətirdi ki, mən köçdüm Bakıya 63-cü ildən. 63-cü ildən Bakıya köçən gündən Nadir ölənə qədər mən onunla yoldaşlıq eləmişəm. O hesabdan bu nəsil, bu tayfa, bu familiya mənim üçün doğma olduğu üçün belə oldu ki, 75-ci ildə mən Filharmoniyadan opera səhnəsində köçürüldüm. Köçürülən kimi də Bəhrəm Mansurovun oradakı fəaliyyəti gözümün qabağında canlanırdı. Onun səmimi, qayğıkeş bir ata kimi, bir sənətkar kimi onun keyfiyyətləri gözümün qabağındadır. Və mən ora köçürüləndə o vaxt rəhməti Mehdi Məmmədov, böyük rejissor, professor Mehdi Məmmədov Leyli Məcnununa yeni quruluş verirdi. Orada Zeynəb Xanlarova
Leyli, Arif Babayev Məcnun, mən də İbn Salam hazırlandım. İlk obrazım və sonuncu obrazım. Sonra yəni böyük bir sıçrayışla Leyli Məcnun'da Məcnun, Şah İsmail'da Şah İsmail, Aşıq Qarib'da Qarib, Əsli və Kərəm'də Kərəm obrazlarının hazırlanmasında, ifasında məhz Bəhram Mansurovun xidmətləri vardı. Azərbaycan televiziyasının filmatekasında mənim oynadığım Şah İsmail var ki, onu da məni müşahidə edən Bəhram Mansurovdur. Leyli Məcnun həmçinin. Aşıq Qarib həmçinin. Söylədiyim şeylər budur ki, yəni Bəhram Mansurovun çalğı üslubunda şərlilik böyük keyfiyyətlə özünü qorumuşdur. O muğamın ornamentləri, şərqdən gələn o hiss, həyəcan özünü o yaradıcılıqda qoruyurdu və saxlayırdı. Bəli, bəli. O şərq üslubunu... Bəhram müəllim, demək olar ki, Canəli müəllim, üzr istəyirəm. Bəhram müəllim opera və balet teatrının sütunu idi. Bəhram müəllimsiz operanı təsəvvür eləmək olmazdı. Təsəvvür eləmək olmazdı. Yəni bu ənənə sonradan da davam etdirildi mi? Bəhram Mansurov, bilirsiniz, onun cümlələrində məxsusi bir bitkinlik vardı. Leyli Məcnun'a ayrı cür traktovka verdi tarda. Əsli və Kərəmdə iki tar gətirirdi. İki tar niyə? O biri operalar Lya tanallığında çalınırdı. Məsələn, Leyli Məcnundur, Əsli və Kərəmdir, Aşıq Qaribdir. Amma məxsusən Şah İsmail isə simbol tanallığında çalınırdı. Yəni, not fərqi olduğuna görə fərqli-fərqli tarradiyyətləri. Bəli, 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 bəli. Deyirsiniz, bu ənənə sözsüz ki, davam edir. Bu sadəndə, indiki dövrdə onun oğlu Elxan Mansurov neçə illərdir operada əməkdar artistdir, bu sənəti yaşadır və eyni ilə Bəhram yolu, Bəhram müəllimin ştirixləri elə bil ki, Bəhram müəllim sağdır. Yəni, sağ olsun ki, o ənənə yaşayır. Yəni, üzün görməsən, elə bilərsən ki, Bəhram özü çağır. İcazə verin, mən də ürək şeyimi boşaldım. Mənsum İbrahimov və Gülyaz Məmmədova bizim səhniyə daxil olanda mən bunların gəncliyini nəzərə aldım, rəhbərlikdən xahiş elədim. Onlar da məndən xahiş elədilər. Mən Mənsum İbrahimovu və Gülyaz Məmmədovanı Leyli Məcnunda, Leyliyə və Məcnuna hazırlayanda onda Əli Kiram tar çalırdı. Bəhram yox idi. Əli Kiram Hüseynov müşahidə edirdi. Mən çox böyük cəsarət göstərdim, rəhbərlikdən xahiş elədim. Elxan Mansurovun müşahidçi kimi orada qalmağının xahişini etdim. Bunu bilən Elxanın anası Münəvvər xanım, Allah Taala onu qəni-qəni rəhmət edəsin. Amin, bütün musiqiçilərə arzu edirəm ki, onların xanımları Münəvvər xanım kimi olsun. Bəli, bəli, bəli. Amin. Aydın da, üzr istəyirəm. Və Münəvvər xanım mənə dedi ki, Canəli müəllim, əgər Elxan orada salirbat eləsə, mən elə bilərəm ki, Bəhram ölməyib. O cümlə məni tutdu. Mənim yadımdadır, Bəhram rəhmətə gələndən mən burada yox idim. Mən Avstriyada Qandab xanımla qastrolda idik biz. Mən gəldim, aeroportda maşınım da orada qalmışdı. Maşınım orada qalmışdı, bina cəmaatı, bina kəndin əhalisi orada işləyirdilər. Məni görən kimi mənə bir bəd xəbər verirdilər ki, bəs Canəli mənim, Bəhram dünyası dəyişdi. Mən oradan birbaşa evə yox, Bəhram gilə getdim. Bəhram gilə gəlir, qapını açdım, gördüm Eldar, Bəhramın böyük oğlu Eldar Mansurov. Və dəyərli bəstəkarımız. Bəli, və Münəvvər xanım, sizi inandırım, mən bunu özümü şirin salmaq üçün demirəm, hadisət olub. Mən Bəhrama ata kimi baxmışam. Mənim ürəyim getdi onun koridorunda. Bu Eldar Mansurov mənim başıma su çilədi, üzümə soyuq su çilədi ki, mən özümə gəlim. Mən 3 qız, 2 oğul evləndirmişəm. Vaxtımız qalıb, Canəli bəy, buyurun. 3 qız, 2 oğul evləndirmişəm. Atamla birgə onların axsaqqalılıqlarını Bəhramla atam elədi. Yəni, Bəhram o qədər bizim nəslə atama, mənim özümə, bağlarıma yaxın idi ki, biz Bəhramı belə sevirdik. Çox təşəkkür edirəm, Qəndab xanım. Çox sağ olun, gəldiniz. Canəli bəy, Vamiq bəy, çox sağ olun, gəldiniz. Dünyasını dəyişən sənətkarlarımız Allah rəhmət eləsin, qalanlara isə can sağlığı versin. Bugün sizinlə Bəhram Mansurovu xatırladıq. Qismət olsa sabah da görüşəcəyik. Sabah günə baxan çox maraqlı olacaq. Sizinlə mən idim, Murad Əzimzadə.